Novruz bayramının Gürcüstanda milli bayram olarak qeyd olunması üçün Marniulili fəal gənclər tərəfindən imza toplanılır. Bu barədə Marniuli radiosu ilə söhbəti zamanı Marniulili fəal Samira Bayramova məlumat verdi. Bayramova Novruz bayramının Azərbaycan xalqı üçün çox vacib və sevilən bayram olduğunu dedi. O, etnik Azərbaycanların illərdir ki, Novruzun Gürcüstanda da milli bayram kimi qeyd olunmasını istədiklərini bildirdi. Ümumiyyətlə, indiki hal-hazır ki, petisiya sadəcə dəstək xarakterlidir və ondan sonra daha yazılı şəkildə imza toplanma həyata keçiriləcək. Bu sadəcə olaraq, simvolik olaraq həmin qanun proyektdə bir dəstək xarakterlidir. Eyni zamanda, yəni ki, burada yaşayan Azərbaycanlılar, gürcülər məlumatlandırmaq ki, ilk öncə ki, belə bir qanun layihəsi təklif etməyi düşünürük, yəni cəmiyyətin məlumatlandırılması üçün ilkin bir addım idi. Samirə uzun illərdir Novruz çərşənbələrinin təmtəraqlı qarşılanmadığını və daha sakit keçirildiyini deyir. O, bu adətlərin xatırlanması məqsədi ilə 3 il bundan əvvəl yaşadığı Algeti kəndində sakinlərlə birlikdə çərşənbələri təntənəli şəkildə keçirdiklərini deyir. Bayramova əsas məqsədinin adətlərin insanlar tərəfindən unudulmamasının olduğunu bildirdi. Sovet repressiyası ondan sonraki müstəqil Gürcüstan tarixində demək olar ki, bu kimi bayramlar bizim ümumiyyətlə bir çox adət-ənənələr hamısı unudulmağa başladı və bu ilk addım həmin adət-ənənələri bərpa etmək idi və təbii ki, bu bərpa etməyin də əsas məqsədi Novruz bayramını, yəni bir milli bayram kimi, bir xalq bayramı kimi tanıtmaq, məşhurlaşdırılmaqdan ibarət idi və bildiyiniz kimi, keçən il ölkədə və dünyada pandemiya virus olduğuna görə qanun proyekti parlamentə daxil edə bilmədim. Keçən il proqramda var idi ki, keçən il daxil olunsun. Ancaq məlum səbəblərə görə parlamentdə bu kimi sosial proyektlərin daxil edilməsi dayandırılmışdı. Azərbaycanlıları yeni bir mədəniyyətlə tanıtmaq idi və hal-hazırda bildiyiniz kimi sabah ilk çərşənbə başlayır və təbii ki, yenə də adəti üzrə Alqet kəndində ilk çərşənbə qeyd olunacaq və sabah ilk çərşənbə olduğuna görə artıq bugün bu petisiyaya başladıq və petisiyadan sonra artıq gələn həftə ikinci çərşənbədən bir gün öncə yenə adət üzrə parlamentə qanun layihə təqdim olunacaq. Bayramova Novruzun Azərbaycan xalqı üçün olduqca qədim və dəyərli bayram olduğunu deyir. Böyük ehtimalla qəbul olunmalıdır, çünki Gürcüstan çox millətli dövlətdir və bununla daima biz fəxr edirik. Və bildiyiniz kimi, Novruz bayramı artıq UNESCO-nun qeyri-mədəni irsi kimi siyahıya alınıb və bir milli bayram kimi, ümumiyyətlə, xalq bayramı kimi və eyni zamanda xalqlar arasında dostluğu möhkəmləndirmək, əlaqələri gücləndirmək məqsədi ilə mən düşünürəm ki, ən uğurlu addımlardan biri olar və ümid edirəm ki, əgər doğrudan da bizim məqsədimiz bu ölkədə olan etnik azlıqların dövlət mərkəzi ictimaiyyətə inteqrasiya etməkdirsə də, o zaman bu bəlkə də ən yaxşı bir vasitə və ilkin addım atılmış kimi ola bilər. Qeyd edək ki, Novruzun ilk çərşənbəsi, su çərşənbəsi 23 fevral tarixinə təsadüf edir. Samirə Bayramova 23 fevral tarixində Algeti kəndində su çərşənbəsinin qeyd olunması üçün hazırlıq gördüklərini bildirdi. Marniuli-Tiblis istiqamətində hərəkət edən taksilər gediş haqqını ucuzlaşdırıb. Gediş haqqı 5 lariyədən 3 lariyə endirilib. Dispetçer rəsmi müsahibə verməkdən çəkindi. Ancaq bizimlə söhbət zamanı bildirdi ki, əhalinin ağır iqtisadi vəziyyətini nəzərə alaraq gediş haqqını ucuzlaşdırmağa qərar veriblər. Yerli sakinlər yeni tarifdən razıdır. Ancaq sorğuda iştirak edənlərin əksəriyyəti bildirir ki, Marniuli-Tiblis istiqamətində hərəkət edən minivərlərin də köhnə tarifə qayıtması yaxşı olardı. İki lari daha yaxşıdır. İndi əgər belə də özləri üçün xaltura eləyirlərsə, bir lari əlbəttə ki, artıqdır. Elə adam var ki, yəni çatdıra bilmir yol haqqını. Aşağı səviyyədə maaşı olur. Bax, belə balam.
Əvvəl minivenlərdən daha çox istifadə edirdik. İndi düzünü desəm, uzun müddətdir Tbilisiyə getmirəm. Əgər gediş haqqı ucuzlaşıbsa, bizim üçün daha yaxşı. Çünki 5 lari ödəmək elə də asan deyil. Daha ucuz olsa, lap yaxşı olar. Minivenlər əvvəlki qiymətə qayıtsa, 2 lari 50 tetri olsa yaxşıdır. 5 lari olmağı bahidir. Əhali üçün də bəzi problemlər var idi. 3 lari olmağı yaxşıdır. Biraz indirim olur. 5 lari bahidir. Avtobuslar da bağlıdır. Məcbur insanlar taksi ilə getməlidir. Taksinin də qiyməti 5 lari. Əhali çatdıra bilir. Marinoli Tbilisi istiqamətində hərəkət edən taksilər şəhərlərarası nəqliyyatın hərəkətinə məhdudiyyət tətbiq edildikdən sonra gediş haqqını artırmışdılar. Marnioli bələdiyyəsində 2019-cu ildə turistlər üçün məlumat mərkəzi tikildi. Ancaq bina bu gün də istifadəsiz qalıb. Köşkün tikilməsi barədə isə hələ 2017-ci ildən söhbət aparılır. O zaman meriya binanın tikilməsi ilə bağlı smeta sənədlərinin hazırlanması üçün tender elan etmişdi və 977 lari xərcləmişdi. Mərkəzin tikilməsi ilə bağlı öhdəliyi Gürcüstan Turizm Milli Administrasiyası üzərinə götürmüşdü və 2019-cu ilin fevral ayında 65.118 lari dəyərində tender elan etmişdi. Tenderdə qalib gəlmiş şirkət işləri 59.746 lariyə həyata keçirib və mərkəzin tikintisinə 2019-cu ilin aprel ayında başlanılıb. Turistlər üçün köşk də həmin il tikilib. Köşkün açılışı barədə sonuncu dəfə 2020-ci ilin iyun ayında söhbət aparılıb. O zaman Marnioli Meriyasının Mədəniyyət Xidmətinin turizm məsələləri üzrə mütəxəssisi Elguca Kupatadze bildirmişdi ki, mərkəzdə müəyyən işlər bitirilməli idi və açılış iyun ayına planlaşdırılmışdı. Turistlər üçün məlumat köşkü iyun ayında da açılmadı və indi isə köşk fəaliyyətini pandemiyaya görə dayandırıb. Bizim turizm administrasiyası ilə söhbətimiz oldu. Eləcə də zırda qeyri-hökumət təşkilatı lazımi inventarlar təhsil etmək üçün öz hissəyi ilə orada çox iş gördü. İndi yalnız su boruların düzəldilməsi qalıb. Ümid edirik ki, pandemiya adamların turizm sektorunda işlə təmin edilməsinə mani olmayacaq. Qalan hər şey demək olar bitib. Pandemiya bizə mani olur. Başqa mani olacaq amil yoxdur. İndi pandemiya olmasa, turizm sektoru açılsa, fəaliyyət göstərsə, biz də 2 həftəyə işləməyə başlayarıq. Elguca Kupatadze bildirir ki, Marnioli-dəki turizm məlumat köşkündə bir neçə nəfər işlə təmin olunacaq. Onlar işləmək üçün lazımi təlim və təcrübə keçəcək. Marniolinin turizm məlumat mərkəzi yerli və xarici turistlərə lazımi məlumat verilməsini təmin edəcək. Tenderə görə mərkəz turizm dəyərləri, yerlər və istiqamətlər barədə məlumat əldə edilməsini və yayımlanmasını həyata keçirəcək. Məlumat mərkəzinin fəaliyyət göstərəcəyi ərazidə olan turizm obyektlərinin məlumat bazasını yaradacaq və bazanın daimi yenilənməsini təmin edəcək. 23 fevral tarixində Marnioli-də Xocalı soyqırımı yad edilib. Ata Holdingdə Xocalı faciəsinin 29-cu il dönümünə həsr olunan Xocalı soyqırımından Şuşanın azadlığına dək adlı mərasim keçirilib. Tədbirə Gürcüstan Azərbaycanlarının İnteqrasiya Mərkəzinin icraçı direktoru Rafiq Hümmət açaraq Xocalıda günahsız insanları necə qətlə yetirildiyi haqda tədbir iştirakçılarına məlumat verib. Gürcüstan Azərbaycanlarının İnteqrasiya Mərkəzinin icraçı direktoru Rafiq Hümmətov Xocalı faciəsinin ağrı acısının heç zaman unudulmayacağını deyib. Qəti inanıram ki, yaxın zamanlarda biz Xocalı şəhidlərinin xatirəsini ilə Xocalının özündə anacıyıq. Ona görə ki, nə bizim xalqımız, biz Gürcüstandakı Azərbaycanlı icmi olaraq da heç kim qan istəməz, heç kim müharibə istəməz, amma torpaqdan da pay olmur. Və üstəgəl bilirsiniz, Ağdamın, Laçının və Kəlbəcər rayonlarının qansız, qadasız, müharibəsiz işğaldan azad olunması praktikası da var. Və inşallah sülh yolundan əlbəttə ki, o qalan xırda para problemlər də öz həllini tapacaq.
Tədbirdə iştirak edən Azərbaycanın Gürcüstandakı səfirliyinin müşaviri Eldar Bayramov çıxış edərək Xocalı qətliamının tarixindən danışıb. O faciəni insanlığa qarşı misli görünməmiş cinayət adlandırıb. Mərasimdə Gürcüstan parlamentinin keçmiş deputatı Mahir Dərziyev, parlamentin Marniuli seçki dairəsindən keçmiş majoritar deputatı Ruslan Hacıyev və digər ziyalı şəxslər iştirak ediblər. Hər bir xalqın milli qurur və iftixar hissi var və eyni zamanda da bir qan yaddaşı var. Biz insan olaraq Xocalı faciəsi kimi faciələri heç vaxt yaddan çıxarmamalıyıq. Yəni Xocalı faciəsi əslində bir tək Azərbaycan xalqına yox, bütün bəşəriyyətə qarşı yönəlmiş bir cinayətdir. Və təsadüfü də deyil ki, Ermənistan Azərbaycan münaqişəsi dövründə Gürcüstan həmişə Azərbaycanın haqq işini dəstəkləyibdir, Azərbaycanın ərazi bütövlüyünü müdafiə eləyibdir və siz özünüz də şahid olubsunuz ki, zaman-zaman Xocalı faciəsi ilə bağlı Gürcüstanda silsilə tədbirlər keçirilibdir. Və biz də təbii ki, bir Azərbaycan olaraq bizim də vəzifəmizdir. Hamımız, bütün icmamızın nümayəndələri bu faciənin bütövlükdə Azərbaycan həqiqətlərinin, Azərbaycanın haqq işinin gürcü ictimaiyyətinə çatdırılması üçün əlimizdən gələni etmişik. Gənclərimiz də bilməlidir, bizdən gələn nəsil sonraki nəsil bilməlidir ki, yəni bax bu erməni xisləti bu hadisələri törədiblər və biz bunu bütün dünya çatdırmalıyıq ki, baba ermənilər bu hadisələri törədiblər zaman-zaman. Tək 92-də yox, elə 44-cü ildə, 53-cü illərdə, 88-ci ildə ki, Ermənistandan 200 min qaçan əhalinin də bir hissəsi gənə bir 1-2 min nəfərini onda da qətlə yetirmişdilər. Yəni, gələcək əsas məqsəd gələcək nəsilə çatdırmaqdır bu tədbirləri keçirmək ki, yəni yaddan çıxmasın, gələcək nəsil tariximizi bilsin, bu yeni tarixdir, yeni tarixi bilmələri üçün. Qeyd edək ki, Azərbaycanın Xocalı şəhərində baş vermiş soyqırımdan 29 il ötür. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri Rusiyanın 366-cı moto atıcı alayının köməyi ilə Xocalı şəhərini işğal edərək burada yaşayan dinc əhaliyə azərbaycanlılara qarşı soyqırım törədib. Bu hadisə hər il dünyanın bir çox ölkəsində yad edilir. 23 fevral tarixində Novruz bayramının birinci, su çərşənbəsi qeyd olunur. Çərşənbə Novruz bayramına təqribən bir ay qalmış qeyd olunan adətdir. Novruz bayramından əvvəlki 4 həftənin çərşənbə axşamı günlərinin hər birinin xüsusi adətləri var və bu etnik azlıqların kimliyinin bir hissəsidir. Gürcüstanda yaşayan azərbaycanlıların böyük əksəriyyəti Marneli bələdiyyəsində məskunlaşıb. Çərşənbələr yaşam üçün vacib olan 4 ünsürlə əlaqədardır. Su, yer, torpaq və od. Marneli Bələdiyyəsinin Algeti kəndində mülki fəal Samirə Bayramova, Algeti İcma Mərkəzinin rəhbəri Ayşən Qızbəsova və Görarxı Fondunun direktoru Mahir Quliyevin təşkilatçılığı ilə su çərşənbəsi qeyd olunub. Dünya ilə bağlı istərik simbolik olaraq çox küçük şəkildə qeyd edək, çərşənbəni açılışını edək və bildiyiniz kimi artıq Doğruz Bayramının milli bayram olması ilə bağlı mədəniyyət, mədəni və sosial tədbirlər insanların sosiallaşması üçün çox vacibdir və bunu təbii ki, ictimai həyatın hissəsini edirik ki, müəyyən mənada icmaları fəallaşdıraq və bu kimi kiçik tədbirlər edirik. Gürcüstanda Novruz bayramının milli bayram kimi qəbul olunması məqsədi ilə elektron petisiya yaradılıb. Petisiya vasitəsilə bu məsələyə öz dəstək və mövqelərini göstərə bilərlər. Petisiyanın müəllifi Samirə Bayramova deyir ki, simvolik dəstək əhəmiyyətlidir. Mülki fəalın sözlərinə görə bu parlament üçün real imzaların və qanun layihəsinin hazırlanmasının ilkin şərti olacaq. Qeyd edək ki, Marneli Bələdiyyəsinin Algeti kəndində çərşənbə ənənəsi 12 ildir ki, unudulmuşdu. Ancaq 2019-cu ilin mart ayında yerli fəal Samirə Bayramova bir neçə fəal vətəndaşla bərabər öz mədəniyyətini qorumaq üçün ənənəni bərpa edib və su çərşənbəsini qeyd edib. Hansı məhdudiyyətlər nə vaxt qaldırılır? Hansı məhdudiyyətlər qüvvədə qalır? Baş nazir İrakli Qarbaşvili Koordinasiya Şurasının iclasından sonra hansı tənzimləmələrin nə vaxtdan etibarən yüngülləşdiriləcəyini açıqlayıb.
Fevralın 25-dən dağ kurortlarındakı otellər, qaydalara tam rəyat etməklə, şəhərlər arası nəqliyyat. Batumidəki restoranlar qapalı şəraitdə də işə davam edəcəklər, həftə sonları istisna olmaqla. Konferanslar və təlimlər, özəl və dövlət uşaq bağçaları, ali və peşə məktəbləri kliniki, praktiki, laboratoriya fəaliyyətlərinin və imtihanları auditoriyada bərpa edə biləcəklər. Muzeylər və kitabxanalar yenidən fəaliyyətə başlayacaq. Martın 1-dən etibarən vətəndaşların PCR testinin mənfi cavabı ilə hava yolu ilə Gürcüstana gələ biləcək ölkələrin siyahısına əlavə ediləcək. Azərbaycan, Ermənistan, Ukrayna, Qazaxıstan, Rusiya, Belarus. Martın 8-dən dağ kurortlarındakı kanat yolları. Gürcüstan üzrə restoranlar qapalı məkanlarda da işlərini bərpa edəcəklər, həftə sonları istisna olmaqla. Həftə sonları daxil olmaqla qeyri-ərzaq pərakəndə ticarət obyektləri, həm alış-veriş mərkəzlərinin, həm də yarmarkaların bərpa edilməsi nəzərdə tutulur. Martın 15-dən idman salonları, ali və peşə məktəbləri auditoriyalarda işə başlayacaq, məktəb dərnəkləri yenilənəcək. Teatrlar, idman klubları, peşəkar ansamblılar məşqləri martın 15-dən, fəaliyyətlərini isə teatr tamaşaları, idman yarışları, tamaşaçıların iştirakı ilə aprelin 1-dən tam bərpa edə biləcəklər. Aprelin 1-dən teatr tamaşaları, tamaşaçıların iştirakı ilə idman yarışları. Hökumətin qərarına əsasən komendant saatı qüvvədə qalır. 26 fevral tarixində Marniuli'də çay evində Xocalıdan olan ailələrin üzvləri ilə görüş keçirilib. Görüşdə Azərbaycanın Gürcüstandakı səlahiyyətli səfiri Faiq Quliyev iştirak edib. O, Xocalıdan olan və Marniuli'də yaşayan ailələrin üzvləri ilə görüşüb. Təşkil olunan Ehsan süfrəsi ətrafında əyləşən insanlar soyqırımda həyatını itirənləri bir dəqiqəlik sükutla anıblar. Görüşdə Xocalı soyqırımına şahid olan Zərifə Bayramova çıxış edərək yaşadıqları çətin, ağrı, acılı günlərdən danışıb. O, bu günləri xatırlamağın çətin olduğunu bildirib. Həmçinin Xocalı sakini olan Agnet Çıldırlı da çıxış edib. O, Ağdamda gördüklərindən danışaraq, yaralı insanların xəstəxanalara çatdırılmasında kömək etdiyini deyib. Faciə oldu Xocalıda. Bizə xəbər gəldi ki, Xocalıya ermənilər daxil oldu, girdilər. Sabah saat 7-də biz gözlədik Xocalıdan meyitlərimiz, ondan sonra şəhidlərimiz, yaralılarımız, əli kəsilən, qolu kəsilən, gözü çıxan, barmağı kəsilən, başı kəsilən. Namazlarını gətirdilər, gəldilər. Əsir düşənlərimiz, yaralılarımız dillə deyiləsi döyüb. Mənim anam 96 yaşında rəhmətə getdi. Amma o 29 ili çox səbirsizliklə yəni gözləyirdi ki, mən Xocalı torpaq alınsın, mən piyada Xocalıya gedəcəm, orada qurban kəsəcəm. No, təəssüflər olsun ki, ona o gün nəsib olmadı. Amma çox Xocalı faciəsi, çox dəhşətli bir faciə oldu. Çox ona bir ağır, hamımıza bir zərbə oldu. Yəni, bütün qohum qərəbə orada hamısı şəhid olan oldu. O düzdəniklərdə dondular. Yəni, hamıyı güllə boran elədilər. Bütün onların hamısı meydər, cəsədləri orada çöllərdə qurda quşa yem oldu. Yəni, bu çox çəkilməz bir dərddir. Uşaqlığım orada çox keçib. Qarabağda, Xocalıda, Şuşada, Ağdamda, yəni ki, hər bir yerdə yadigar şəkillərimiz, xatirələrimiz də var. Yadigar xatirə qalmış şəkillərimiz belə var. İstəyərik ki, tezliklə əmin amanlıq olsun. Bütün hər yerimizdə, gənclərimiz də, Gürcüstanımız da, yəni belə bir daha, belə bir heç bir pis faciələr təkrar olunmasın. Səfir Faiq Quliyev görüşdə iştirak edən ailələrə Xocalıda yaşanan çətin xatirələri bir araya gətirərək dərc olunacağını bildirib. Görüşdən əvvəl Xocalıdan olan 5 ailəyə ərzaq yardım edilib. Xocalılar səfirə öz təşəkkürlərini bildiriblər. Təşkil olunan görüşdə Marniuli merinin mavini Kənan Ömərov, merin köməkçisi Adil Əliyev, Gürcüstanda Azərbaycanlı İş Adamları Birliyinin idarə heyətinin sədri Nəriman Qurbanov da iştirak edib.
Marniyeli Belediyesi ərazisində sahipsiz itlərin sığınacağa yerləşdirilməsi, lazım gələn halda evtanaziya və heyvan ölüxanasına yerləşdirilməsi xidməti üçün bu il 50 min lari nəzərdə tutub. Ayrılan vəsaitin 2 qat olması barədə məlumatı Meriyanın İctimaiyyətlə Əlaqələr Şöbəsindən verdilər. Verilən məlumata görə 2021-ci il büdcəsinin bölünməsi zamanı pulun 2 qat olmasına imkan yaranıb. İllərdir ki, yerli öz idarə bu kimi xidmətlər üçün tender elan edir. Ancaq xərcləmiş pulun miqdarı heç vaxt 21 min lariyə qədər artmayıb. 2021-ci ildə də həmin dəyərin xərclənməsi planlaşdırılırdı. 2020-ci ilin 15 dekabr tarixində 2021-ci ildə həyata keçiriləcək işlərlə bağlı elan edilmiş sonuncu tender də bunu göstərir. Ancaq tender baş tutmadı. Tenderdə yalnız bir şirkət iştirak edib. Meriya bir neçə səbəbə görə şirkəti tenderdən kənarlaşdırıb. Səbəblər arasında sığınacaq baytarlarının ixtisasının təsdiq edən sənədin təqdim olunmasıdır. Olunmaması da var. Yerli özün idarədən bildirdilər ki, vəsaitin həcmi artırılmaqla daha bir tender yaxın gələcəkdə elan olunacaq. Marnioli Radiosu Marniolidə sahibsiz itlərlə bağlı dəfələrlə material hazırlayıb. 2019-cu ildə isə itlər üçün regional sığınacağın tikilməsi planlaşdırılırdı. Sığınacaq üçün yerlərdən biri kimi məhz Marnioli düşünülürdü. Bugünə qədər bələdiyə və regionda belə məkan yoxdur. Meriyanın hər il elan etdiyi tenderə baxmayaraq, problem yenə də həll olunmadan qalır və bələdiyyədə sahibsiz itlər problemi yenə də mövcuddur. Bizdə olan son bir neçə ayın göstəricilərinə görə Marniolidə it dişləmə halları dəfələrlə qeydə alınıb. Məsələn, ötən ilin 7 ayı ərzində 648 nəfər quduzluğa görə peyvənd vurdurub. Bələdiyyənin 50 min lariyə neçə itə xidmət göstərə biləcəyi hələ ki məlum deyil. Marniol Yerli Özün İdarəsi televiziya yayımı xidməti ilə bağlı tender elan edib. Meriya 2021-ci il ərzində televiziya yayımı xidmətinin göstərilməsi üçün 95.800 lari ödəməyi planlaşdırır. Tender sənədlərinə görə qalib gələcək şirkət Meriyanın tələbinə uyğun olaraq Gürcü və Azərbaycan dilində minimum 30 saniyəlik audio-vizual müraciətlər yerləşdirməlidir. Eləcə də qalib şirkət Merin yaxud onun müavinlərinin və ya bələdiyyə məclisi sədrinin onun müavinlərinin hesabat briefingləri yerində yaxud onlayn tədbirləri birbaşa efir vasitəsilə işıqlandırmalı olacaq. Media təşkilatın funksiyasına yeni il, dini bayramlar, eləcə də idman, mədəni tədbirlər, teatr tamaşaları, konsert və digər ictimai əhəmiyyət daşıyan hadisələrin canlı yayımlanmasını təmin etmək də daxil olacaq. Həmin şirkət Marniyeli Bələdiyyə Məclisinin iclaslarını, tədbir və büro iclaslarını da işıqlandırmalı olacaq. Qalib gələcək şirkət Marniyeli şəhərində yaşayan sakinlərin sosial-iqtisadi vəziyyəti, onların ehtiyacları, şəhərin qısa tarixi, yerli özün idarənin fəaliyyəti, planlaşdırılan və həyata keçirilmiş proqramlar, layihələr barədə Gürcü və Azərbaycan dilində sənətli film hazırlayacaq. Film televiziya efrində bir dəfə təkrar olmaq şərti ilə yayımlanacaq. Qeyd olunan xidmət çərçivəsində film çəkilənə qədər filmin ilkin sinopsisi olacaq və alıcı ilə razılığa gəlinəcək. Tender sənədlərində yazılıb. Qeyd edək ki, Marniyeli Meriyası televiziya yayımı xidməti üçün ayrılmış pulu 2018-2020-ci illərdə mərhələli şəkildə artırırdı. Məsələn, 2018-ci ildə həmin məqsədlər üçün 72 min lari dəyərində, 2019-cu ildə 86 min lari, 2020-ci ildə isə 125.640 lari dəyərində tender elan edilmişdi. Bu il isə Meriya həmin xidmət üçün ötən illə müqayisədə 29.840 lari az dəyərində tender elan edilmişdi. Son illər ərzində Marniyeli Meriyası tərəfindən elan edilmiş həmin tenderdə rəqibsiz iştirak edən Marniyeli TV qalib gəlirdi.